Gününüz və axşamınız xeyirli olsun. Mənim adım Elşən Yusifov da bu videonu fransız dilində B1 proqramını bitirmiş tələbələr üçün bütün zamanları, yəni B1-ə qədər keçirmiş bütün zamanları təkrar eləmək üçün çəkirəm. Başlayırıq modlardan, indikatif modundan. Je suis professeur de français. Bu balaca bir mətndir özüm haqqında. Je suis professeur de français. Mən fransız dili müəllimiyəm. Je suis être feilinin bilirsiniz ki, indiki zamanda konjugasionudur. Je parle français, anglais, turc et un peu allemand. Je parle, parler fiilinin yine indiki zamanda konjugasyonudur. Bu zamana deyirik présent. D'accord? Je suis en train de faire cette vidéo pour vous expliquer les modes et les temps de la langue française. Être en train de faire, bu zamana deyirlər présent progressif, yəni davam eləməkdə olan indiki zaman. Hal-hazırda danışdığımız vaxtda baş verən hansısa hadisəni ifadə eləmək üçün işlənir bu zaman forması. Necə düzəlir? Être en train de, yəni etməkdəyəm, etmək trənindəyəm. Yəni ki, faire burada indi bir feildir. Hər hansı bir məstər gələ bilər. Être en train de, yəni o şeyində olmaq. Nə deyirlər ona? Momentində olmaq deməkdir. D'accord? Hərfi tərcümə eləsək. De-dən sonra məstər formada gəlir feil, yəni infinitiv formada. D'accord? Sadə zamanda, məzmunca. Hə, je suis en train de faire cette vidéo. Bu videonu hazırlamaqdayam. Hal-hazırda hazırlamaqdayam. Yəni bu videonu hazırlayıram mən danışan momentdə. Sizə izah eləmək üçün modları və zamanları. Fransız dilində həm modlar var. İndikativ, kondisionel, subjunktiv və imperativ. Bunların tərcümələri elə də vacib deyil. Şimdi tərcümə eləməyin mən tərəfində deyiləm. Bunu tərcümə eləyirlər bəzi müəllimlər. Mən onun tərəfində deyiləm. Okay, onların danışmasına respekt, amma mən fikirləşirəm ki, bunlar tərcümə, yəni imperativdən başqa heç birini tərcümə eləmək düzgün deyil. Çünki Azərbaycan dilinə uyğunlaşdırmaq düzgün deyil. İki fərqli dildir. Bir-birinə uyğun gəlməli deyil. Sadəcə başa düşmək lazımdır ki, fransız dilinin o paradigmasında nə mənaya gəlir, nə üçün işlənir. O cür fikirləşmək lazımdır bu zamanların hamısını. Je vais partager cette vidéo sur YouTube. Je vais partager, paylaşacağım bu videonu YouTube'da. Alors, indi izləyicisi artıq deməli paylaş. Je vais partager, buna deyilir futur proche, yəni yaxın gələcək zaman. Bunu məsələn tərcümə edə bilərsən. Çünki yaxın gələcək zaman olması heç bir şey ifadə eləmir. Bu zaman necə işləndiyini bilmək lazımdır. D'accord? Necə ki, indikativ heç bir şey ifadə eləmir. İfadə edirək sözün mənası var, amma bildiniz nə demək istəyirəm. Bu ale feilidir. İndiki zamanda konjuge edirik və üzərinə heç bir sözünü əlavə eləmədən feilin məstər formasına gəlirik. Çox sadə zamanda gələcəkdə baş verəcək hadisəni bildirir. İngiliscədəki to be going to zaman formasına oxşuyur. Tam uyğunlaşdırmağa da yendirmə ehtiyac yoxdur. Sadəcə fransız dilinin daxilində başa düşmək lazımdır. Çoxlu nümunələrə baxmaq lazımdır, fikir vermək lazımdır. Düzgün işlədən insanların yazdıqlarına, danışdıqlarına ki, onlar necə işlədirlər. Düzgün işlədənlər əlbəttə ki, yəni dili düzgün danışanlara. Yoxsa hər yerdə fransızca kimsə danışır və o demək deyil, o düzgün işlətdi zamanı dəqiq. Bu zamanda sadədir. Ale feili üstə gəl, feilin məstər forması. Vous pourrez la regarder dès que je l'aurai mise en ligne. Siz onu yəni la videonu, video sözünü əvəz edib izləyə biləcəksiniz. Mən onu online eləyən kimi, yəni upload eləyən kimi, mettre en ligne upload eləmək. İndi burada iki zaman forması var. Boldla işarələmişəm. Bir futur simple, bir də futur antérieur. Bunlar da bir-birindən əlaqəli çox işlənən zamanlardır. Bir-birindən də əlaqəlidir. Ayrılıqda da işlənə bilər bu futur simple əlbəttə ki, amma bir cümlənin içində vermişəm ki, həm də futur antérieur də təkrarlayaq. Vous pourrez, bu pouvoir feilinin gələcək zaman formasıdır. Feilin kökü biraz dəyişib və üzərinə şəkilçilər artırılıb. Siz baxacaqsınız, izləyəcəksiniz onu, yəni bu videonu. İzləyə biləcəksiniz də bu pouvoir. Yəni bilər, mümkünat bildirir də.
Bunu izləyə biləcəksiniz. Nə vaxt? Dès que, yəni as soon as mən onu burada birləşib sözəm. L'aurait mise, hə, mi də miz olub, metr feili miz olub, l ilə uzlaşıb. Mürəkkəb zamanlarda bilirsiniz ki, özündən əvvəl gələn tamamlıqla uzlaşmalıdır. İndi gələcəkdə iki hadisə var. Bir mənim videonu yükləməyim, bir də sizin ona baxmağınız. Hansı əvvəl gəlir? Bunlar arasında əlaqə var. Niyə? Çünki siz videoya baxmağınız üçün gərək mən onu yükləyəm. Deməli, yükləmə hərəkəti əvvəl gəlir. Ona deyirlər əvvəl gələn. Anterior əvvəlki demək, daha əvvəlki. Yəni nisbətən əvvəlki də nəyəsə nəzərən əvvəlki. Təkrar. Hə. Bu anterior əvvəlki demək. Əvvəlki gələcək zaman. Yəni gələcəkdə iki hadisə varsa, biri o birindən hökmən əvvəl olmalıdırsa, o əvvəl olan hadisəyə bitmişlik veririk. Necə? Avoir feili ya da feildən sonra être feili. Üstəgəl feilin particip passi, yəni keçmiş zaman feili sifət formasını istifadə edirik. Bu keçmiş zaman feili sifət, bu avoir ya da être feili, üstəgəl feilin keçmiş zaman feili sifət forması. Bu həmişə məzmunca bitmişlik verir hərəkətə. Dəqiq? Mənim bu hərəkətim bitəndən sonra, dès que bu hərəkətim bitəndən sonra siz onu izləyə biləcəksiniz. Bu da çətin zaman deyil. Futur simple formada avoir ya da être feilini feildən asılı olaraq hansı feillər être-lə düzəlir, onun siyahısını bilirsə, onun neçilən feildir. Avoir və être feillərini qoyuruq futur simple formaya və feilin məstər feilin keçmiş zaman feili sifət formasına. Quand, nə vaxt ki, j'ai rencontré, mən rastlaşdım, tanıdım de nombreux étudiants, çoxsaylı tələbə qui avaient du mal à, kimin ki var idi çətinliyi, avoir du mal à, çətinlik çəkmək, distinguer, ayırmaqda nələri? Les différents temps et modes, müxtəlif zamanları və modları. J'avais déjà appris, mən artıq öyrənmişdim, öyrətmişdim mən aslında. Təqribən 10 form verbal, feil forması. İndi bu cümləyə baxaq. Bu cümlədə var passé composé, yəni düzəltmə keçmiş zaman, mürəkkəb keçmiş zaman, fərqi yox, necə istəyirsən. İki sözdən ibarət zamanlara deyirlər kompozə zamanlar. Bu nə deməkdir? İki sözdən ibarətdir, amma məzmunca çox sayıdır. Mən rastlaşdım, mən gördüm, getdim. Dəqiq, keçmiş zamanda, keçmişdə fərqi yoxdur, yaxın keçmiş, uzaq keçmişdə ola bilər. Baş vermiş, bitmiş, sadəcə bu hərəkət barədə, hadisə barədə sadəcə məlumat vermək istəyiriksə bu zamanı işlədirik. Rencontrer, rastlaşmaq, tanış olmaq mənası var. Görüşmək. Bu feili passé composé zaman formasına necə qoyuruq? Çox sadə. Avoir feilini işlədirik indiki zamanda ya da être feili də ola bilərdi əgər müəyyən feillər var ki, onlar olsaydı. Və feili particip passé formasına keçirdik. Deməli, fransız dilində zamanları bilmək üçün başa düşmədiyini işlədə bilmək üçün. Başa düşmək, onları siz də başa düşə bilərsiniz. Məsələn, mən deyirəm ki, metr feilinin bir formasını başa düşürsünüz. Burada başa düşməyəsiniz. Rencontre feilidir. Başa düşürsünüz ki, burada nəsə baş verib və biz önün üzərinə aksan qoymuşuq, düzdür? Amma işlədə bilmək üçün onları gərək əzbərləyəsiniz. Əzbərləmək də çətin deyil. Bir-birinə oxşuyur. Və bir də əzbərləməlisiniz ki, hansı feillər avvarlandı. O da yəni, əzbərləmə çətin bir şey deyil. Məntiqi başa düşmək. Yəni, intuitivdir demək istəyirəm. Dəqiq. Nə vaxt ki, mən rencontre elədim, yəni ki, rastlaşdım. Avoir feili, indiki zamanda feilin particip passé forması. Particip passé sonu er olan feillərdir, yəni məstərli sonu er olan feillərdir. Bu cür düzəlir, ir olan feillərə r düşür. Bəzi feillər bu cür kökdən dəyişir, metr feili kimi. Onları əzbərləmək lazım. J'avais déjà appris. Dejanı çıxar buradan. Deja burada əslində tipikdir, işlənir bu. Plus que parfait zamanında işlənir, tipikdir. Amma bu zaman formasının bir elementi deyil, işlənməyə də onsuz da işləyə bilər. İndi burada nə baş verib? Apprendre feili appris formaya keçib. Necə ki, metr burada miyə keçmişdir, rencontrer formaya düşmüşdür. Apprendre da keçmiş zaman feili sifət formasında, yəni particip passé formasında bu cür olur. Appris. Və avoir feili burada imparfait formadadır. Imparfaitini izah eləmədim. Okay, imparfaitin gəlin birini izah eləyək. Imparfait forma. Imparfait
bitmemiş, tamamlanmamış, mükemmel olmayan deməkdir. Buradakı mənası bitməmiş. Yəni keçmiş zamanın bitməmiş forması. Keçmişdə davam edən hansısa hadisə, amma təkcə hadisə yox, həm də hal. Bu indi hadisə deyil, bu haldır. D'accord? Je suis professeur de français, bu hadisə deyil, bu haldır. D'accord? Je parle, mən danışıram, bu hadisədir. Yəni hərəkətdir, hadisədir, d'accord? Je suis amma haldır. Fransız dilində hal və hərəkət arasında fərqi başa düşməyə lazımdır. Demirəm ki, onları başa düşəndə fərqli nəsə fərqli məqam ortaya çıxır. Yox, amma başa düşməyə lazımdır. Feil zamanları düzgün başa düşmək üçün. Çətin deyil. Tələbələr, de nombreux étudiants qui avaient du mal. Kimlərin ki çətinliyi var idi. D'accord? Bu onların situasiyasıdır, onların halı idi. D'accord? Bu imparfait zaman formasıdır. Yəni o halı var idi, onlar da o hadisə, o hal davam eləyirdi. D'accord? Çətinliyi var idi. Hadisəsi davam eləyirdi, halı davam eləyirdi. Mən yazırdım, davam eləyirdi. D'accord? Çətinlik çəkirdilər. D'accord? Avoir feili üzərinə şəkilçisini gəlmişik. Avoir feili kökünü bilmək üçün əlbəttə nu ilə konjuqe eləmək lazımdır. Sonra üzərinə şəkilçisi artırırıq. Şəkilçisi bu etüdyan cəmdə olduğu üçün AIÖNT-dir. Fərqləndirməkdə çətinlik çəkirlər müxtəlif zamanlar və modlar. J'avais déjà appris. İndi apprendre feili keçmiş zaman feili sifət formasındadır. Appris. Avoir feili imparfait formadadır. Bu iki zaman birləşir, olur plus que parfait. Plus que parfait yəni bitmişdən də artıq. İndi bu məntiqi nədir, onu izah edəcəm. Quruluşuna fikir versəz görərsiniz ki, bax, avoir feili passé composé də avoir-la düzəlir, düzdür? Amma avoir hansı formadadır burada? İndiki zaman formasındadır. J'ai rencontré. Burada avoir imparfait-yə keçir. Yenə də keçmiş zaman feili sifət qalır. Burada avoir futur simple-dədir. Yəni mürəkkəb zamanlar etxindən ya da avoir-la düzəlir. Hamısı yox. Avoir-ı dəyişirik. Feildən zamandan asılı olaraq avoir-ı dəyişirik. İndi əgər burada avoir indiki zamandadırsa, burada imparfait zamandadırsa, deməli bu hərəkət daha əvvəl gəlib. Dedim ki, bitmiş hansı hadisəni ifadə edir passé composé zaman forması. Bitmiş hansı hadisəni? J'ai rencontré, mən rastlaşdım, mən oldum, mənim oldu, mən deyirəm ki, mən 2 il tələbə oldum. 2 il oldum, bitdi. D'accord? Mən teatra getdim. Getdim, vəssalam, hərəkət bitdi. D'accord? Bitmiş hərəkət bildirir. Burada amma ondan da əvvəl gələn bir hadisədirsə, dediyim kimi avoir feili burada imparfaitdədir. Bu hərəkət bitibsə, bu dünəndən bitib də belə deyək. Plus que parfait, yəni bitmişdən də artıq. O nə deməkdir? Bu hadisə baş verənə qədər bitmiş. Keçmişdə hansısa hadisə, fərqi yoxdur. Burada bir feillə ifadə oluna bilər, o başqa şeylə ifadə. Amma plus que parfait zamanının məzmunu odur ki, biz başa düşürük ki, o zaman, o hadisənin baş verməsi üçün, o hərəkətin baş verməsi üçün bir hadisə baş verib bitmiş olmalıdır. Deyirəm ki, mən zamanlara çətinlik çəkən tələbələr tanıyanda artıq 10 zaman öyrənmişdim ya da öyrətmişdim. İkisi də başa düşə bilərsən. Öyrənmişəm, sonra öyrətmişəm. Dəqiq. Burada söhbət nədən gedir? Bu hadisə baş verib, sonra bu hadisə baş verir. Bunların arasında əlaqə var. Əlaqə nədir? Bunun baş verməsi üçün bu baş verib bitməli idi. Yəni mən bunları belə ardıcıllıqla yaşamışam. Dəqiq. Bu ardıcıllıqla yaşamışam. Özüm burada bu hərəkətləri zamanla ardıcıllığa qoyuram. Zamanda ardıcıllığa qoyuram. Onu qoymaq üçün əvvəl baş verən zamanı qoymalıyam plus que parfait. Yəni bitmişdən də artıq zaman plus que parfait hərfi tərcümə edirəm. Bu siz belə tərcümə eləməyin əlbəttə. Bax, burada imparfait nə idi? Bitməmiş keçmiş zaman. Bu amma bitmişdən də artıq. Yəni nəinki bitib, ondan sonra bir hadisə baş verib bu hadisə. O da bitib. Dəqiq. Avoir feili imparfait-də və feilin particip passé forması. Finalement, nəhayət, yəni sonda j'ai été convaincu. Mən ikna oldum. Convaincre feilidir. İkna etmək, convince eləmək. Yenə keçmiş zaman feili sifət formasına düşüb. Particip passé formasına düşüb. Bəs qalan hissə nə baş verib? Buna deyilir passé composé-nin pasifi. Pasif formanı bilirsiniz. Məsələn deyirəm ki, je suis convaincu. Yəni mən ikna edilirəm, edilmişəm.
D'accord? Je suis convaincu. Burada je suis əvəzinə j'ai été convaincudur. Yəni j'ai été hansı zamanda? Passé composé düzdür. Être feili eteyə çevrilir. Keçmiş zaman feili sifət formada. Avoir feili indiki zamanda qalır. Bax fikir verin. Avoir feili indiki zamanda. Avoir feili indiki zamanda. Été, être feili. Être feili burada indiki zamandadır. Je suis. Burada ama geçmiş zaman feili sifət formasıdır. Convaincu. Convaincu. Bu da convaincre feilinin geçmiş zaman feili sifət formasıdır. Pasifə görədir. Pasifdə olan budur. Mən ikna oldum. Yəni ikna edildim. İkna oldum. D'accord? Bu da bir hadisədir ya. Pasif kompoze olduğu üçün bu da bir hadisədir. Baş verdi, bitti. İkna oldum, bitti. D'accord? Je suis convaincu. Mən ikna olunmuşam hal-hazırda. O elə bir haldayam. Təkrarlanan hadisə də bildirə bilər əlbəttə, amma burada baş verib bitib. Bu indikatifin zamanlarıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 8 tanesine baktık. Bu pasif kompozedir. Yine pasif ayrıca zaman değil. Pasif bir formadır. İndi keçirik kondisyonel moduna. Kondisyonel moduna. Kondisyoneli yenə tərcümə eləmirik. Çünki Azərbaycan dilində tərcüməsi yanılda bilər. Heç Fransız dilində fikirləşməyin ki, bu kondisyonel hansı söz oxşuyur, condition sözünə falan. Ehtiyac yoxdur. Çünki o sizə heç nə vermir. Əksinə mane ola bilər başa düşməkdə. Gəlin bunu kiçiyinə yazaq ki. Kondisyonel prezent, bir də kondisyonel passé. Əslində başqa zamanlar da var. Sadəcə biz ən çox işlənən zamanlar, B1-də işlənən zamanları öyrənirik. 95% 95% budur da Fransız dilinin zamanları. Kondisyonel prezent. Nous serions, biz olarıq. We would be kimi də. We would be plus à l'aise, daha rahat olarıq. En français, Fransız dilində si vous faisiez, əgər siz hazırlasaydınız bir video de ce genre. Bu janrda, yəni bu cür. Me disent-ils souvent. Onlar mənə deyirlər. D'accord? İndi serions feili necə yaranıb? Bu kondisyonel prezanın kökü feilin futur simple'daki köküdür. Futur simple'da bu pourrait necə ki, pouvoir necə ki pourrait olur. Vous pourrez, je pourrais. Être feili də olur. Je serai, tu seras. Biz onun nəyin şəkilçisini artırırıq? Imparfe'nin şəkilçisi. Yəni həm gələcək, kökü gələcəkdir. Şəkilçisi imparfe. Bu deməkdir ki, bu zaman həm keçmişin, həm gələcəyin xüsusiyyətlərini daşıyır. Nous serions, biz olardıq. Necə ki, əslində olar gələcək zamandır, olar idik, idi keçmiş üçün işlədir yaxud çox vaxt. Düzdür? Bax o ona oxşuyur. Nous serions plus à l'aise. Biz daha rahat olardıq. Yəni daha rahat deyilik hal-hazırda, amma elə olardıq. Nə olsaydı, bu şərt yerinə gəlsəydi. D'accord? Əgər siz bu cür video hazırlasaydınız. Mənə, disent-ils, burada mübtəda xəbərin yeri dəyişib. Vasitəsiz nitq var burada, onu da görmüş oldunuz. Mais si j'avais su, amma əgər bilsəydim, si j'avais su, j'aurais réalisé cette vidéo plusieurs années plus tôt. Mən reallaşdırardım, həyata keçirərdim bu videonu bir neçə il qabaqda. İndi burada başqa bir zaman forması var. O kondisyonelin passé formasıdır. Əslində bu kondisyonelin passé composé formasıdır. Hardan bilirik? Yenə feilin particip passé forması rencontrer kimi və avoir feili. Sadəcə avoir feili dəyişir. Avoir feili burada indiki zamanda idi. Bu zaman passé composé idi. Avoir feili burada imparfait idi. Ona görə bu zaman plus que parfait idi. Avoir feili burada kondisyonel prezentdadır. Necə ki je serai olur. Bu da olur j'aurais. D'accord? Avoir feili. J'aurais kondisyonel prezentdır. Réaliseni artıranda olur kondisyonel passé. Kondisyonel passé nə deməkdir? Bu o deməkdir ki, hansısa bir hadisə baş verənə qədər baş verib bitmiş olardı. D'accord? Belə olmuş olardı. Would have been var ingiliscəsində. Would have been. Yəni belə olmuş olardı. D'accord? Bilsəydim bu videonu çoxdan reallaşdırardım, çoxdan çəkərdim. D'accord? Bilsəydim çoxdan çəkərdim. Yəni o hadisə videonu reallaşdırmaq hadisəsi baş verib bitmiş olardı çoxdan.
D'accord? Buna keçmiş zaman üzərində hipotez deyirlər. Amma elə bir fərqi yoxdur. Başa düşə bilirsiniz. D'accord? Hı. Mən deyirəm ki, saat 2-yə qədər bitirmiş olardım. Would have been. Cependant, kondisioneli bitirdik. Keçirik subjonktifə. Cependant, bununla belə, amma yenə də il faut que gərək ki, lazımdır ki, bu reviziyi siz təkrar eləyəsiniz régulièrement, müntəzəm olaraq. Et que bu ködü təkrar olunmalıdır mütləq. İngilis dilində that-i təkrar edirik. Vous fassiez des phrases, cümlələr qurasınız le plus souvent possible. Mümkün qədər tez-tez. Bu subjonktif présentdir. Həm réviziyə, həm fassiez. Bu zaman formasının məzmunu nədir? Subjonktif şəkli, zaman forması deyəndə subjonktif prezent zaman forması, subjonktif özü şəkildir, yəni moddur. Şəkil deməyin tərəfindən deyiləm indi dilimdən çıxdı. Alors, il faut que subjonktif olması üçün iki cümlə lazımdır. Burada məsələn birinci cümlə il faut-dur. Sonra ona birləşib ikinci cümlə, bu reviziyə. İki cümlə olmalı mütləq. Bu birisilərdə elə bir şey yox idi. D'accord? Amma subjonktifdə iki cümlə olmalı. Yəni subjonktifdən qabaq que mütləq olmalıdır ki, biz bu cümlənin feilini subjonktifə qoyaq. D'accord? Burada da məsələn indi il faut-dur o rol oynayan. Il faut que mütləq olmalı. Burada başqa şey də ola bilər. Deməli, subjonktiv ancaq que-dən sonra gələn cümlənin xəbəri ola bilər və o que-yə qədər olan hissədəki ifadə, feil müəyyən edir ki, biz burada subjonktiv işlədək, yoxsa yox. Məsələn, je pense que olsaydı burada vous révisiez olmayacaqdı. D'accord? Subjonktiv tələb eləmir çünki je pense que. Amma il faut que tələb eləyir. Tələb eləyənlərin siyahısı da yenə intuitiv başa düşmək olur. Rahatlıqla bilirsən, bir müddət sonra başa düşürsən ki, niyə onlar subjonktiv tələb eləyir. Onların siyahısına baxmaq lazımdır. Gərək ki, siz təkrar eləyəsiz müntəzəm olaraq. Nə baş verdi? Revizə feilini şəkilçi artırıq sadəcə. Bu şəkilçilər də çətin deyil. Kökündən dəyişib fərq feili. O da əslində kökündən dəyişənlər də çətin deyil. Etq feili, ali feili, avoir feili. Onları əzbərləmək çətin deyil, əzbərləmək lazımdır. Bu fəsiyə fərq feili olur. Fəsiyə eyni şəkildə görürsünüz. IÖZ fərq olub fas. D'accord? Je fasse, tu fasses, il fasse, elle fasse belə davam edir də yəni burada. Elə bir fas feili öyrənsən sanki. D'accord? Şəkilçilər də qəliz deyil subjonktivin. Subjonktiv prezent. Subjonktiv bəs nə bildirir? Nə vaxt? Yəni il faut que gərək ki belə eləyəsən. Yəni bu il faut-ya qədər olan hissə məsələn lazımlıq bildirə bilər. Nə bilim hansısa münasibət bildirə bilər. Mən şadam ki, nə bilim mən istəyərdim ki, mən təəssüf edirəm ki, mən qorxuram ki. Tək mən yox da indi. Misal üçün mən deyirəm. Dəqiq. O cür hisslər, o cür münasibət olur birincisi də. İkincisi də ona görə biz subjonktiv işlədirik. Je suis heureux que, bax fikir verin, mən xoşbəxtəm ki, münasibətimi ifadə edirəm. Je suis heureux que, deməli que-dən sonra mütləq subjonktiv olmalıdır. Vous soyez déjà parti. Soyez déjà parti. Déjà burada işlədib, amma bu zamanın elementi deyil. Deməli, subjonktiv passé. Əslində bu subjonktivin yenə passé kompozisidir. Partir feili, keçmiş zaman feili sifət formasında, particip passé formasında və être feili. Deyək ki, ya être olur, ya avoir olur. İndi partir feili özündən sonra, partir feili düzəlmək üçün être feilini istəyir. Ona görə être feilini bu formaya qoymuşuq, subjonktiv formaya. Être feili subjonktivdə və əsas feil sadəcə keçmiş zaman feili sifət formasında. Bu cəmdə olduğuna görə, yəni bu videonu izləyənlərə müraciət edirəm. Parti S-dən S əlavə olunur. Mən şadam ki, xoşbəxtəm ki, siz artıq solid bir bazadan yola çıxmısınız, yəni başlamısınız. Yəni bu hadisə artıq baş verib deyə işlədirik. Yəni subjonktivin işlənməsi bəs necədir? Subjonktiv passenin daha doğrusu işlənməsi necədir? Əgər köyə qədər olan hissə baş verənə qədər bu ködən sonra olan hissə, yəni subjonktiv hissə baş verib bitibsə, onda biz subjonktiv passivdə işlədirik. Subjonktivi passivdə işlədirik. Dəqiq. Mən şadam ki, falan şey olub. O olub, ona görə şadam, düzdür? O şey artıq olub, mən indi şadam.
D'accord? Je suis heureux indişadan. Niye? Çünkü bu şey baş verip. Baş verip diye biz bunu işledirik subjonktif passé. D'accord? Ce qui facilitera, hansı ki asanlaştıracak encore votre progression. Burada zaman forması var aslında ama onu izah elədik. Facilitera. Bu futur simple'dır. Subjonktif də iki zamanlı əsas öyrənib. Başqa zamanlar da var amma işlənmir də. Nəzər olaraq var. Heç fransızların çoxsunu bilmir. D'accord. Bunlar bilirlər fransızların çox. Yəni işlədirlər, ana dillər işlədirlər amma savadda olmayan adam bizim dildə də zamanları ayırmır da nə bilim. Qətiyyən zaman geri. Onun üçün biraz qrammatika bilməlisən də. Ana dilimiz kimi işlədirik düzgün o heç. Və imperativ. Imperatifin prezanını ancaq öyrənirik. Amma bu o qədər vacib deyil və negatifini ancaq niyəsə işlətmişəm. Imperatif, yəni əmir. Bizə bunu tərcümə eləməyin tərəfindəyəm. Okeydir. N'hésitez pas à poser toutes vos questions dans les commentaires. Çəkinməyin bütün suallarınızı verməyə rəylərdə. Très bientôt tezinə. Görüşək. Hésiter feili heç nə də indiki zamanda sadəcə feili konjuqe edirik. Rəsm işlədirik. Hésiter, çəkinin, tərəddüd eləyin. N'hésitez pas, tərəddüd eləməyin. Vəssalam. Burada feildən qabaq A işlənib çünki hésiter feili bunu tələb eləyir. Ümid edirəm maraqlı bir recap oldu sizin üçün. Hər hansı sualınız olsa rəydə soruşa bilərsiniz. Amma yaddan çıxartmayın ki, bu zamanları öyrənmək üçün deyil bu video. Bu zamanları təkrar eləmək üçündür, yadınıza salmaq üçündür. Sizin üçün bir referans videosudur. Zamanları öyrənmək üçün YouTube kanalımda bütün zamanları izah eləmişəm. Burada izah etdiyim zamanların hamısının izahı var. Onları tapıb uzun, geniş versiyaya baxa bilərsiniz. Bu videonu izlədiyinizə görə çox sağ olun.